Təbii sərvətlər tükənən dəyərlərdir, ancaq təhsil, bilik, elm əbədi, hər bir ölkənin gücləndirilməsinə töhfə verən amildir. Ümumilə lider Heydər Əliyevin bu dəyərli kələmləri Mirzə Rəqibə Sabir adına 259 nömrəli tam orta məktəbdə təşkil olunan tədbirdə səsləndirilib. Sən elə bir zirvəsən adlı tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb. Ulu öndər Heydər Əliyev və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Məktəbin 2B sinif müəllimi Təranə Ağabəyevanın şagirdləri ilə birlikdə hazırladığı tədbirdə şagirdlər dahi lidərə həsr olunmuş şeirlə səhnəndirib, mahnılar ifa ediblər. Çıxış edənlər məktəbin direktoru Venira Mustafaeva, tarix müəllimi Vəfa Babayeva, Vətən müharibəsi qazısı Ülvi Qədir, Kristal TV-nin direktoru Xəyal Quliyev vurğulayıblar ki, tarixə öz adını əbədi həkk etmiş nadir şəxsiyyətin, qüdrətli siyasi xadimin həyatı və fəaliyyəti hər bir Azərbaycan vətəndaşının qürur mənbəyinə çevilib. Sonda tədbir iştirakçıları təşəkkürnama ilə təltif olunublar. i